1950-ci il. Avropada insan hüquqlarının qorunması, demokratiya və hüququn aliliyinin təmin olunması məqsədi ilə bir sıra ölkələr tərəfindən Avropa İnsan Hüquqları və Azadlıqların Müdafiəsi haqqında konvensiya qəbul edilir. 9 il sonra isə həmin təşəbbüs əsasında Avropa İnsan Hüquqları Məhkəməsinin əsası qoyulur. Bu məhkəmənin vəzifəsi Avropa Şurasına üzv dövlətlərin konvensiyada əks olunan hüquqlara hörmət etməsini təmin etməkdir. Fransanın Strasburg şəhərində yerləşən Avropa Məhkəməsi bu günədək 10 minlərlə qərar çıxarıb. Məhkəmə yalnız konvensiya və ona əlavə protokollarda əks olunan hüquq pozuntularına baxır. Məhkəmənin hakimləri hər üzv dövlətdən bir hakim olmaqla 9 il müddətinə təyin olunurlar. Onlar Avropa Şurası Parlament Assambleyasının səs çoxluğu ilə üzv dövlətin təqdim etdiyi 3 nəfərdən ibarət siyahıdan seçilir. Hakimlər müstəqildir və aid olduqları ölkə və ya hər hansı digər qurumdan asılı deyil. Məhkəmə istənilən fiziki və ya hüquqi şəxs, eləcə də dövlətlərin verdiyi şikayətlərə baxır, həmçinin məsləhət xarakterli rəylər qəbul edir. Qərarları təktərkibli hakimlər, 3 hakimli komitələr, 7 hakimli palatalar və ya 17 hakimdən ibarət böyük palata çıxarır. Məhkəməyə şikayət edən şəxs öncə bütün dövlət daxili hüquq müdafiə vasitələrini tükəndirməli və yalnız sonuncu dövlət daxili orqanın yekun qərarını aldıqdan sonra 6 ay ərzində Avropa Məhkəməsinə müraciət etməlidir. Eyni zamanda şikayətin yönləndiyi dövlət Avropa İnsan Hüquqları Konvensiyasını ratifikasiya etmiş olmalıdır. Bu halda ərizəçi konvensiyaya qoşulan dövlətlərin vətəndaşı olmaya bilər. Lakin şikayətə səbəb olan pozuntu həmin dövlətlərdən birinin yurisdiksiyası çərçivəsində, məsələn, onların ərazisində baş verməlidir. Ərizəçi həm də iddia etdiyi pozuntunun şəxsən və bilavasitə qurbanı olmalıdır və pozuntudan ciddi əziyyət çəkməlidir. Məhkəməyə müraciət üçün rüsum nəzərdə tutulmur. Ərizələr məhkəməyə üzv olan hər hansı dövlətin rəsmi dilində göndərilə bilər. Məhkəmə prosesi yazılı şəkildə, müstəsna əhəmiyyətli işlərdə isə şifahi şəkildə aparılır. Onu da qeyd etmək lazımdır ki, Avropa Məhkəməsi sonuncu instansiya məhkəməsi deyil və milli məhkəmələrin qərarlarını ləğv etmək səlahiyyəti yoxdur. Məhkəmə həm də çıxardığı qərarların icrası ilə bağlı məsuliyyət daşımır. Qərarların icrasına Avropa Şurasının Nazirlər Komitəsi nəzarət edir.